sözə baxmayan uşaq deyəndə, sözə baxmayan uşaq niyə sözə baxmır? Onun kökündəki səbəbi görmək lazımdır. O səbəblərdən biri budur. Uşaq güc mübarizəsi apara bilər. Valideynlə konfrontasiyaya girə bilər, toqquşmaya girə bilər. Niyə girə bilər? Çünki uşaq ailənin dəyərini başa düşməyə bilər ki, bu valideyndir, bu atadır. Uşaqla oturub söhbət edirsən ki, biz rəqib deyilik. Biz birimizə dəstək üçün varıq, kömək eləmək üçün varıq. Mən atayam, o anadır, mən sənin sahibin deyiləm, səni öldürmək istəyirəm, səni incitmək istəyirəm. Uşaq bəzən emlərdə, mənalandırmalarda bax belə yanlış emlər ola bilər. Böyük insan bunu heç vaxt eləməzdi, çünki o böyükdür, başa düşür. Amma uşaq başa düşmür. Sənin bir qışqırtını bir üstünə əsəblə gedirsən ki, bir düşmənin üstünə adam gedəndə necə gözləri bərəlir, əsəbləşmirsən, yorulmusan, onun üstünə gedirsən, uşaq orada böyük bir mənalandırma qurur ki, valideyn məni sevmir, bu mənə belə acıqla yeriyirsə, adam düşmənin üstünə, o düşməndir. Rəqib ailə modeli deyilən bir model var da, rəqib ailə. Orada belə formalaşır.